Bakı şəhəri Nizami rayon icra hakimiyyəti başçısına yeni müavin təyin olunub. Könül Həsənova Nizami rayon icra hakimiyyəti başçısının humanitar məsələlər üzrə müavini təyin edilib. Qeyd edək ki, Könül Həsənova Xətai rayonu 27 nömrəli tam orta məktəbin direktoru olub. Aprelin 22-si Masallı rayonunun 16 kəndində qaz təchizatının dayandırılması planlaşdırılır. Masallı rayon ərazisində yerləşən Tüklə qaz paylayıcı stansiyasında əhali xəttinin üzərində quraşdırılmış diametri 200 mm-lik siirtmənin əvəzlənməsi nəzərdə tutulur. Bu məqsədlə Boradigah, Türkoba, Hışkədərə, Mişkəmi, Miyənkü, Kübin, Mollaoba, Babasir, Məmmədoba, Ninəlov, Qodman, Böyük Kolatan, Şaturoba, Mahmudovar, Tüklə və Bədəlan kəndlərində ümumilikdə 8900 abonentin qaz təchizatının 22 aprel saat 10:00-dan işlər yekunlaşana qədər dayandırılması planlaşdırılır.